köməklik göstərir. Belə yaşamaq olmaz. Ailə uşağımın üzrə baxa bilmirəm. Evimə girə bilmirəm. Bir kişi qeyləyəm. Bunu da ağlayıram nəyəsə görə məcburam. Körpə qızlarıma görə. O qızlarımın gələcəyi var. Mən onları yaşatmaq istəyirəm. Dolandırmaq istəyirəm. Neyim, ailə uşağımı atım qaçım. Ölkəni tərk edeyim. Haraya qaçım? Mən də ailə uşağımı namusumla qiriyyətimlə saxlamaq istəyirəm. Dolandırmaq istəyirəm. Dolana bilmirəm. Bütün qurumlar, hamısı xəbəri var. Getmişəm, işsiz idarəsinə adımı yazdırmışam. Yoxdur, yoxdur, bir xəbər yoxdur. Ancaq imkanlar məktəbdə işləyir, imkanlar idarədə işləyir. Heç bir şey yoxdur, kasıba yoxdur. Hər yer gedirsin, təpici vurub, ədə qorxu gəlib qalıyır. Yoxdur. İndi bu söhbətdən sonra məni gəlib aparır, sükənin aparsınlar, ancaq mənim canım dincəlir.